Rusya Dəniz Piyadaları Brigadasının komandiri öldürülüb. Bu barədə Odessa Regional Hərbi Administrasiyasının operativ qərargahının spikeri Sergey Bratçuk məlumat verib. Yaxşı xəbər var. Rusya Dəniz Piyadaları Brigadasının komandiri məhv edilib deyə Bratçuk bildirib. Ukraynalı qadınları zorlamağa cəhd edən, Ukraynalı uşaqları öldürməyə cəhd edən hər kəslə belə olacaq. Onları bağışlamaq yoxdur deyə o əlavə edib.